İnşallah babalarımız. Ve bu çok ağır etkidir. Son 10 ilde Azerbaycan resmi olarak 3 demeli jurnalist itirildi. Bu cezasızlığın, bu vahşiliğin, bu harınlığın demeli kurbanı olubdur. Hem de o biri tarafından da idmanın kriminallaşmasının neticesi. Tanınmış yarışlarda yer tutan tanınmış idmançılar çok asanlıkla müxtəlif nazirliklerde kriminal dəstələrin üzvlərinə çevrilirlər. Namert qabağına, Mert çıxıb, tək çıxıb, Namertlər də onu arxadan belə vururlar. Rasim yerləşdirdilər, palataya 7-yə qalmış. 7-yə qalmış sistem qoşuldu buna. Sistemin altında gəlib gedənlərə də o müsahibə verirdi. Sistem getdi, düz 12 yətən mən orada olmuşam, 1-ə işləyən yətən. 2-yə işləmiş olardı da, təxmin edir, ucu saata baxmadı, ucu gec idi. Zəng elədi ki, Rasimə vəziyyəti çönüb, özünüzü yetirin, operasiyaya götürmək lazım. Gedince ucu dedilər, operasiyadan çıxdı. Dedim, nə çıxdı operasiyadan? Dedi, ucu sənə zəng eləyində operasiya eləmişdi. Dedi ki, yox, onun hər tərəfdə qabrıqaları sınıb, ciyərinə batıb, dalağı zədəliyib. Dedim, bəs bu yağaq başqa şey dediniz, uzi dediniz, göstərməyib içində. Sabah təkrarın, bunu yüzüyə salacaq biz. Və niyə sınırız afirət eləməz? Deyir, mən sizə dedim. Dedim, axı, sən deməmsən. Və yaxşı demsən, mən eşitməmişəm, bəlkə məyəcanlı olma, halbuki heç deməmsən. Və niyə afirətəyə götürməmsən, əgər bunu daxil olmalı zədələn? O cinayətkarla, o xuliganlarla bərabər. Həkimin də işi araşdırılsın, çünki həkim yalan intervyu verib mənə çatıb o. Həkim bu qəbulla, gərək o dediyi kimi idisə əgər, ya düz yoxlayıydı bunu. Deməli, həkim səhlənkarlığına 50% o xuliganlardadırsa günah, 50% həkimdədir. Nasıl 5 dəfə okumuşsun birinci cümləni? Rəsmi şəxslərdən kimlər gəldi, nə dedilər, nə, sizlə nə söhbət elədilər? Aşağıda verir. Yalnız baş sağlığı ilə. Prokurorluq da sizə heç bir məlumat verməyib istintaqın gedişində bax. Mənə prokuraturadan bir nəfər gəlmişdi. Sabahın rayonu prokuraturasına. Rəhmətə gedən günü. Bəli. Evə gəlmişdi. Evə gəlmişdi ki, bizim ərazidə görüşdüyüm evin yanında. Ki, bir iki günə arxayın olun bunu. Pardon, tapşırıq var. Bir gün ərzində, iki gün ərzində olaram. Şu pul olan adamlar, maşınla adam vururlar, məsuliyyətdən yayılırlar. Adam döyüb öldürürlər, məsuliyyətdən yayılırlar. Bu da insanlarda belə təəssürat yaradır ki, kim kimi istəsə döyə də bilər, öldürə də bilər və bu işlərin qanını batıra bilər. Bax, bu mühiti ölkədəki hökumət, hakimiyyət yaradır. Həkim verdiyi açıqlamada cərrahi əməliyyatın vaxtını təhrif edir. Nə məqsədlə? Çünki ağır döyülmə şəraitində xəstəxanaya gəlmiş adamın gecə saat 1-ə qədər, 18.45-dən gecə saat 1-ə qədər hansı yoldaşlar təsdiq edir ki, o vaxta qədər əməliyyat olmuyor. Əməliyyat olunmamağı nə demək? Elə adamı öldürmək deməkdir də.